Mədəniyyət naziri Adil Kərimli dövlətimizin başçısına görülən işlər barədə məlumat verdi. Ağdam rayonunda erməni vandalizmi nəticəsində dağıdılıb talan edilmiş tarixi memarlıq tikililərindən biri də Qarabağ xanlığının banisi Pənahəli xanın sarayıdır. 18-ci əsrə aid bu tarix memarlıq abidəsi xan nəslinin ilk nümunələrindəndir. Saray Azərbaycan ərazisində inşa edilmiş digər xan saraylarından fərqli olaraq dəbdəbəli yaşayış evi xüsusiyyəti daşıyır. İşğalda olmuş ərazilərdəki digər tarixi, mədəni və dini abidələr kimi Pənahəli xanın imarəti də ermənilər tərəfindən təhqir edilib, vandalizmə məruz qalıb. Qarabağ xanlığının əsasını qoymuş Pənahəli xanın və xanlıqda müxtəlif illərdə hakimiyyətdə olmuş İbrahim Xəlil xanın, onun oğlu Qarabağın sonuncu hakimi Mehdiqulu xanın qəbri sütür Həmçinin Mehdiqulu xanın qızı, görkəmli şair rəssam Xurşudbanu Natəvanın məzarları imarət kompleksində yerləşib. Qarabağ xanlarının nəslindən olan digər görkəmli şəxslər də buradakı qəbristanlıqda dəfn ediliblər. Ağdam şəhəri işğal edildikdən sonra qəbristanlıq erməni vandalizminin qurbanı olub. İbrahim Xəlil xanın türbəsi və Xurşudbanu Natəvanın qəbri üstü abidəsi də bədnam qonşularımız tərəfindən dağıdılıb. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq 2023-cü ildə Ağdam imarət kompleksində yerli və xarici mütəxəssis iştirakı ilə restorasiya və arxeoloji tədqiqat işlərinə başlanılıb. Ərazisi 3,3 hektar olan kompleks mərasimlərin keçirilməsi üçün nəzərdə tutulmuş tikililər, türbələr, tarixi qəbristanlıq, Qarabağ atlarının təqdimatı üçün atçılıq kompleksi və ziyarətçi mərkəzindən ibarətdir. Hazırda kompleksin ərazisindəki 6000 kvadratmetrlik sahədə yerləşən tarixi qəbristanlıqda arxeoloji tədqiqat işləri ikinci mərhələdə davam etdirilir. Aparılan araşdırmalar nəticəsində yeni tarixi faktlar üzə çıxarılıb. İşğaldan əvvəl kompleksin ətrafında müxtəlif növ ağaclardan ibarət yaşıllıq zonası mövcud olub. İşğal zamanı digər ərazilərimizdə olduğu kimi burada da düşmən tərəfindən ekoloji terror həyata keçirilib. Kompleksin qarşısındakı 4 qədim çinar və digər ağaclar məhv edilib. Prezident İlham Əliyev həmin tarixi çinarların yerində ağac əkdi. Ağdam imarət kompleksi artıq ziyarətçilər üçün açıqdır. Kompleksə gələn qonaqlar, turistlər burada yaradılmış park, ziyarətçi mərkəzi, muzey və kafenin xidmətlərindən istifadə edə bilərlər. İmarət kompleksi tarixi ruhu özündə ehtiva etməklə yanaşı, həm də innovasiyaları əksirətdir. Bugün klassik muzey bələdçilərini müasir bu cür bələdçilər əzirir imarət kompleksində olduğu kimi.
kompleksdə yaradılan Qarabağ Atları Parkında qədim dövrlərdən şöhrəti dünyanı dolaşan Azərbaycanın Qarabağ atlarının auksiyonunun keçirilməsi eyni zamanda parkda müxtəlif vaxtlarda bu atların iştirakı ilə təlim və şov proqramların təşkili nəzərdə tutulur. Dövlətimizin başçısı Qarabağ atlarına baxdı.